Salam, hər vaxtınız xeyirli olsun, dəyərli Əziz kanal izləyicilərim. Bugün siz Abşeron rayonu Masazır qəsəbəsində, məktəbə çox yaxın bir ərazidə, belə bir iki mərtəbə, üç otaqdan ibarət həyət evi ilə tanış etmək istəyirdim. Ev çox bir münasib qiymətə təklif olunur, həqiqətən. Evin qiymətini eşitdikdə, yəni həqiqətən görəsiniz ki, bu evə dəyər. Evin belə bir həyəti, yəni geniş 2-3 maşınlıq həyəti var. Evin çöldən görünüşdə o qədər balaca görünsə də, yəni evin içərisinə keçdikdə o auranı vermir. İçəri keçdikdə ikinci mərtəbəyə qalxan, ikinci mərtəbəyə piləkən, sağda belə bir salon, yəni mətbəx kimi və bir yataq otağı. Gördüyünüz kimi birinci mərtəbədə bir sanitar qovşaq. Keçək ikinci mərtəbə ilə sizi tanış edeyim. İkinci mərtəbədə iki yataq otağımız var. Bir sol və bir sağda. Gördüyünüz kimi geniş belə bir yataq otağı. Və üzbəz yenə bir yataq otağı. Evimizin ilkin qiyməti 38 min manat. Təbii ki, real alıcılarımıza daha da indirim olunacaq. Daha ətraflı məlumat üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz.